Bir ara hərbi ekspertler vurguluyordular ki, artık tanklarla müharibə dövrü geride kalır, o kadar effektiv değil. İndi daha çok pualar ve başka vasitelerden istifadə etmeyle müharibeler aparmaq mümkündür, qalib gelmek istəyirsənsə. Siz necə düşünürsünüz? Yəni, vətən müharibəsindən sonra Azərbaycan ordusunun tanklarla da təlimləri oldu, pualarla da təlimləri həyata keçirilir. Vəziyyət necədir? Strategiya necə qurulur bizdə? Əlbəttə ki, getdikcə pilotsuz vasitələrin pilotlu vasitələrlə və artilleriya sistemləri ilə əlaqəli şəkildə vəzifələr yerinə yetirməsi daha aktuallaşır. Yaxın gələcəkdə biz hər bir tankın üzərində özünə aid tank komandirinin idarə etdiyi bir pilotsuz vasitə olacağını istisna etməyək. Zaman gələ bilər ki, o gedəcək, həmin tank üçün öndə hədəfləri göstərəcək. Bu tamamilə mümkündür. Əgər qırıcılara artıq hədəf göstərirsə, min atana, artilleriya və yaxud da tanka pua niyə hədəf göstərməsin? O kiçik pualar olacaq müşahidə məqsədli tutaq ki. Lakin müharibələrin gedişi, inkişaf templəri göstərir ki, bir tankın dəyəri, belə deyək, 8-10 milyona qədər çıxır müasir tankların. Əgər üzərinə aktiv mühafizə sistemləri də qoyarsaq, 10 milyona gəlib çıxır. Tutaq ki, bir tropi qoysaq üstünə İsrailin. Bu 10 milyon eləyir. Məsələn, Abrams 65 ton. Bu sadəcə hələ dəmir kimi bunun kütləsinin dəyəri çox böyük dəyərə malikdir. Amma müasir tank dediyimiz artıq infraqırmızı sistemlər, lazerlər, məsafə ölçən, panorama, nişangah və s. bütün bunların hamısını bir yerə cəmlədikdə çox bahalı, o dediyim o 8-10 milyonluq bir texnika ortaya çıxır. Bir puanın isə dəyəri tutaq ki, ondan həm azdır, həm o pua 4 raket daşıyır, həm o 4 raketlə 4 hədəfə üstə gəl 100 kilometrlərlə uzaqda zərbə indirir. Üstə gəl o özü geri qayıdır və o raketləri sadəcə istifadə edir. Yəni tankda da istifadə olunan, idarə olunan raket var. Puada da ortalama olaraq dəyərində çox böyük fərq yoxdur. Amma saxlama xərci də var da. Saxlama xərcini qoyuram qırağa. Hər ikisi xərc tələb eləyər. Ordu istədiyimiz halda ordu saxlanılması bir xərcdir. Amma dəyər baxımından hər ikisini saxlanma xərcini kənara qoysaq, eynidir o da, belə deyək təxminən, eyni raketlə tankın itirilməsi 8 milyon, 10 milyon vəsaitin və garanti olaraq içindəki 3 və ya 4, bəzi tanklarda 3, bəzilərində 4 nəfər ola bilir. Müasir tanklarda daha çox 3 nəfərli versiya rast gəlinir. 3 nəfərdə insan həyatı ilə risk eləmiş oluruq. Puada isə biz insan həyatı ilə risk eləmirik. Dəyəri tankdan baha olsa belə, halbuki baha deyil. Bir tankın yarı qiyməti qədərdir. Amma 4 raketi daşıyanda artıq 4 dənə tankı bir pua məhv edə bilər. Bir uçuşda. Üstə gəl, bu qayda bir də geçsə, amma insan resursu dözməz davamlı olaraq döyüşməyə, o stresə, nə zamansa vurula bilir və s. Bu riskləri kənara qoyanda təbii ki, pualar mütləq üstünlük, tətbiq üstünlüyünə malik olacaq. Elə vətən müharibəsində də amma onlar o demək deyil ki, bugün göstər. Tank bazarı tamamilə bağlandı, bitdi. Belə deyək, təsir edəcək, amma tam silinməsi hələ bir zaman alacaq. Zaman tələb.